Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın əməkdar artisti Zöhrə Abdullayeva xəstəxanaya yerləşdirilib. Oxu24.com xəbər verir ki, bu barədə teleaparıcı Hacı Nuran Hüseynov Facebook hesabında yazıb. Səsi ilə tamaşaçılarının könlündə taxt qurmuş daha bir sənətkarımızı Zöhrə Abdulla qızı Abdullayevanın səhəti ilə əlaqədar yenə də olaraq xəstəxanaya yerləşdirdiyi o bildirib. Bu hadisədən sonra əməkdar artist özünə qapanıb və səhətində problemlər yaranıb.